Avropaya gedirəm, hicabdayam, yəni hər hansı bir problem, münasibət necə ola bilər? İlk səfərim idi, tək başına çıxdığım. Daha maraqla baxırlar, yəni nəyə görə bağlayıram, ümumi bu suallar verə bilər. Tortların içində də alkohol ola bilər. Qurban kəsmək məsələsi alınır mı Polşada? Necə olacaq bilmirəm. Salam dostlar, mənə çox sayda suallar verilir. Məsələn, Polşada hicablı xanımlara necə münasibət göstərirlər? Və bugün Azərbaycandan olan bir hicablı xanımı sizə təqdim edəcəm, onunla söhbətləşəcəyik. Tanıyaq yaxından. Salam hər kəsə. Mən Şəbnəm, 23 yaşım var. Bir ildən çoxdur ki, Polşanın Pozan şəhərində yaşayıram. Həm təhsil alıram orada Adam Mickiewicz Universitetində magistr dərəcəsi üzrə, həm də Amazon şirkətində artıq bir ildir ki, işləyirəm. Bura gəlməmişdən qabaq da onda hicabdaydınız və tərəddüdləriniz var idi mi? Avropaya gedirəm, hicabdayam, yəni hər hansı bir problem, münasibət necə ola bilər? Belə bir ehtiyat var idi əslində. Hətta Azərbaycanda da bu tərəddüdlərim var idi. Mingəçevir şəhərində mən oxumuşam, yaşamışam. Hətta Bakıya gələndə də məsələn bu tərəddüdlə gəlirdim. Orada universitetdə necə qarşılayanlar, eyni şəkildə də bura gələndə də tamamilə başqa bir ölkəyə gəlirdim. İlk səfərim idi, tək başına çıxdığım. Ona görə çox tərəddüdüm var idi, amma hər şeyi gözə alıb gəldim. Hər cür münasibəti görəcəyimi, yəni özümü hazırladım, belə deyim. Sonradan heç bir bu mənə mənfi təsir etməsin deyə özümü hazırlamışdım hər şeyi, amma əksinə, yəni heç bir pis bir şey olmadı. Hər şey çox yaxşıdır hələ ki. Deməli, siz gələn gündən hər hansı bir ayrıca münasibət və yaxud da sizi digərlərindən seçmək, belə bir kimi söhbətlər olmayıb? Xeyr, diskriminasiya olmadı. Sadəcə mənim... Yəni, açıq danışa bilərik, yəni, çünki maraqlananlar da çoxdur. Bəlkə kimsə fikirləşir. Çünki bu faktdır ki, Polşada ara sıra, yəni, diskriminasiya və ümumiyyətlə, irqçilik məsələlərində rastlaşırıq. Bu, heç kim bunu dana bilməz. Amma bu, az bir halda baş verir. Amma hər halda, yəni siz deyilsiniz ki, sizin belə bir probleminiz olmuyor. Yox, əslində, yəni düşünürəm ki, bu təkcə hicabla bağlı bir məsələ deyil, yəni olsa digərlərinə də olar. Sadəcə, daha maraqla baxırlar, belə deyim, yəni yolda məsələn keçənlər baxırlar, hətta necə deyim, yəni belə yaxınlaşı bir şey demirlər, ancaq müəyyən bir dərəcə baxışlar olub. Bu narahat edə bilər bəzənlər, məni narahat etmədi, yəni bu qəbul etdim, hətta gülümsüyüb keçirəm onlara. Və bunu normal qəbul edirəm, çünki həqiqətən də yoxdur, çox azdır. Mən bir il ərzində cəmi 3-4 dənə hicablı xanım görmüşəm başqa millətlərdən. Ona görə də düşünürəm ki, bu çox normaldır. Bunu qəbul edirəm və sadəcə gülümsəyib keçirəm, ancaq belə nəsə yaxınlaşıb deməkləri və yaxud başqa cür diskriminasiyaya məruz qalmamışam heç vaxt. Nə iş yerində, nə universitetdə. Aha. Deməli, özünüzü Avropada rahat hiss edirsiniz. Bəli. Hansı ki, məsələn, biz hazırda Qdansk şəhərindəyik, yeri gəlmişkən. Qdanskda tez-tez havalar dəyişir. Yəni, hava biraz boz görünürsə, yəni narahatçılıq yaşamayın. Yəni, kamerada və yaxud da ki, montajda problem deyil. Sadəcə yağışlıdır. Biz bu şəraitdə çəkiş edirik. Yəni, istənilən hava şəraiti bizim çəkişimizə mani ola bilməz. Çünki maraqlı insanlar var, onlarla çəkişimizə davam elətdirməliyik. Deməli, Avropada hətta Qdansk və yaxud da deyək ki, Poznan şəhərində xanım orada işləyir, çalışır. Hər hansı bir diskriminasiya yoxdur və işə qəbulda, bunda da hər halda sizdən intervyu oldu, video bağlantı oldu və bununla da bağlı hər hansı bir hiss eləmədiniz, nəsə bir nüans ki, xeyr, əslində mən CV fikirləşərik, zəng vuraraq sizə elə bir şey olmadı. Mən CV hazırlayanda hətta bəli, şəklimi qoymaq istəyirdim, ancaq rəfiqəm Fidan mənə dedi ki, bəlkə şəklini qoymayasan, yəni ilk öncə yəni baxarkən buna görə sizə təklif etməyə bilərlər, bəlkə intervyuya girəsən, ondan sonra mən dedim ki, yox, əvvəlcədən əgər bəyənməyəcəklərsə, yəni qəbul etməyəcəklərsə, elə əvvəlcədən mənə reject versinlər, sonradan həvəslənməyin bu intervyu prosesi olmasın. Ancaq iki dənə şirkətə gələn kimi başvurmuşdum, biri elə Amazon idi, bir də Transcosmos deyə bir şirkət idi Poznanda. İkisinə də qəbul aldım əslində və heç bir problem olmadı. Yəni CV-ni şəkilsiz göndərmişdiniz? Yox, şəkildən qoydum. Şəkildən? Bəli, şəkildən qoydum. Hicabda yoxsa hicabsız? Amma pasportda hicabla mı? Pasportda hicabsızdır, amma CV-yə hicabla qoymuşdum. Hər iki şirkət üçün də eyni CV-ni göndərdim, hər ikisindən də qəbul almışdım. Fidan məsələsi görmüşdü. Fidan əksə dedi ki, şəkli qoymayaq, bəlkə riskə getməyək. Amma dedim ki, yox, yəni əvvəlcədən əgər yox deyəcəklərsə, əvvəlcədən desinlər, sonradan problem çıxmasın. Fidan buradadır, bizim ötən videolarımızın birində. Ötən dəfə Qdansk Azərbaycanlarını çəkəndə Elvinlə Fidanı çəymişdi. İndi izləyirlər sahibəni. Davam eləyək. Bəs kimlə yaşayırsınız orada? Yəni,
Poznanda mən tələbələrlə qalıram. O da digər millətin tələbələri. Bəli, Ukraynalı, Belarus, hətta Polyak tələbələr var. Onlarla birlikdə qalırıq evdə. Əvvəlcə 4 ay yataqxanada qalmışam. Sonradan yer olmadı yataqxanada, ayrılmalı oldum, ev tapdım. Belə onlarla qalıram. Məsələn, Ukraynalı və ya da digər millətlə qalanda orada məsələ üçün bütün günü demək olar bir yerdə olursunuz da, orada da hər hansı bir münasibət və ya da hətta artıq çox sorğu-sual eləyə bilərlər də siz də artıq. Hə, hicabla bağlı. Bəli, bəli, suallar olur. Yox, sadəcə maraqlı gəlir, müəyyən suallar verilər. Hətta deyirəm, çox mehribanlar. Xüsusən Ukraynalılar çox mehriban gəlir mənə. Və maraqlıdır, onlar sual verirlər, dillə bağlı ola bilər ümumi olaraq. Yəni, niyə görə bağlayıram, ümumi bu suallar verə bilər. İzahını veririm. Və normal qarşılığı olur. Əlbəttə, əlbəttə. Yeri gəlmişsən, siz hazırda Amazon şirkətində çalışırsınız. Nə vəzifəsində? Vəzifənin adı Senior Compliance Associate gedir. İşinizin adı nədir? Yəni, nə iş? Belə deyim, Amazonda ümumiyyətlə işlər, bildiyiniz kimi, müəyyən məhsulların klassifikasiyasından gedir. Yəni, ya da ki, müştərilərlə birbaşa işləyə bilərik. Amma məndə təhlükəli hesab edilən mallar var. Onların transport, yəni daşınmasında biz müəyyən qruplar üzrə qruplaşdırırıq və onları transporta göndəririk, belə deyim. Yəni, sistemdə onları oturduruq. Müəyyən bir qruplar üzrə. Maaş sizi qanə edir də yəni. Nə qədərdir? 3000 plus, 4000 plus var mı? Var, ondan çox var. Xeyirli olsun. Və bildiyim qədərilə işiniz onlayndır, deyilmi? Hazırda biz Qdansk şəhərindəyik, amma Şəmrə xanımın işi təhsil eləcə də Poznandadır, deyilmi? Xeyr, Amazon şirkəti buradadır, Qdanskdadır, amma universitetim Adam İskeviç Universiteti Poznan şəhərindədir. Yəni, Poznanda oturaraq Qdanskdakı işi onlayn şəkildə idarə edə bilirsiniz və bu heç bir problem yaşatmır. Hələ ki, bir problem yaşam, bir ildə artıq. Həm birinci kursumu bitirdim, həm də bir il oldu ki, artıq Amazonda işləyirəm. Hər ikisi onlayn şəkildə davam edir. İndi növbəti ildə necə olacaq bilmirəm. Ümid edirəm, onlayn ki, hələ də davam edir. Yeri gəlmiş ya, məsəl üçün, təhsilə Qdanskda işdirsə, Poznanda və yaxud istənilən Polşanın nöqtəsində oturub, orada hansı bir kəndində mi deyim və yaxud da istənilən oturub, onlayn şəkildə işləmək olur, heç bu problem yoxdur. Sadəcə Polşa ərazisində olmalısın. Mən bəzi iş yoldaşlarım, hətta kəndlərdən də siz deyiniz, kəndlərdə də yaşayırlar, oradan qoşulurlar, heç bir problem yoxdur. Dindar bir xanımın, yəni hicabda olan bir xanımın yemək məsələsidir. Polşada da həddən artıq çox donuz əti olur, donuz əti yeməklərə. Yəni, demək olar, bütün kafelər onu təklif edir. Sizdə bu problem yaşanır mı? Yox, sadəcə ekstra diqqət eləməyə çalışıram. Alarkən tərcümə, düzün ipaliyyatçı olur, onu tərcümə edirəm. Hətta tərcümə eləməklə qalmıram. Həmin satıcılarla məsələdəşirəm, bir də dəqiqləşdirməyə çalışıram ki, heç bir başqa bir ət yoxdur. Həmçinin burada nəinki donuz əti, tortların içində də alkohol ola bilər, olur, əksəriyyətində olur. Yəni, ona da diqqət edəm, əvvəlcədən soruşuram, əmin olduqdan sonra alıram. Yəni, tapmaq olur. Təbii ki, tapmaq olur. Çətin deyil, deyil mi? Hətta halal ət də satırlar, burada da satırlar, məhçidlərdə satırlar, gətirlər. Qdanskda yeri gəlmişəm, məhçid var, o barədə videomuzda. Poznanda da məhçid deyil tam, amma bir yer, ibadət üçün bir yer var, ora gətirirlər ətlər, çəkilmiş ətlər, kəsilmiş ətlər. Xüsusi yerlər var, oradan tapmaq olur. Bəli, oradan da tapmaq olur, əlbəttə. Əlbəttə. Hicab geyimi məsələsini, onu necə tapırsınız, yoxsa özünüzlə xeyli sayda gətiribsiniz burada? Bəli, əslində gətirmişəm, qış üçün problem olmur onsuz da, yəni qışda hər cür geyimi olacaq, bağlı olduğu üçün. Yayda biraz problemlidir, amma onu da gətirmişəm, indi Azərbaycan gələn yenə də yay üçün biraz alacam. Var mı burada elə bir satış falan? Görməmişəm, yəni sırf hicablar üçün görməmişəm. Burada bildiyim qədər məscid də var, məsələ üçün ərəblər də var, yəni müsəlman da az deyil, amma belə başa düşürəm mağaza. Mən görməmişəm heç vaxtda, yəni xüsusi hicablar üçün görməmişəm, onu almamışam, yəni biraz alıb bir şeylər əlavə edib giyinə bilməm. Gələcəkdə dini mağaz açmaq olar, burada məsəl üçün hicabla bağlı və yaxud da başqa bir şey. Bundan sonra planınız nədir? Planım... Təhsili bitirdiniz və? Bitirdim, hələ ki buradayam. Yəni, hələ qayıtma bilmirəm dəqiq, amma yəqin ki, bir neçə il buradayım. Təhsildən sonra işləməyə davam edəcək. Yəni, Azərbaycana qayıtmaq üçün? Əslində, planım bura gələndə Azərbaycana qayıtmaq idi sözünüzü. Yəni, 2 ili təhsilimi başa vurdum, müəyyən qədər iş təcrübəsi yox qayıtmaqdır. Ancaq, yəni, hər şey hələ ki, əla görsənir. Yəni, bu şansı əlindən qaçmaq istəmirəm, belə deyim. Yəqin ki, bir neçə il buradayım. Sonradan onları düşünəcəm ki, qayıtmaq istəyirəm, yoxsa yox. Yaxşı, bəs Azərbaycanda, yəni, buranı çox bəyəndiniz, aydındır. Bəs Azərbaycanda nə baş verməlidir ki, siz həqiqətən ürəklə qayıda biləsiniz və orada fəaliyyətiniz zamanı? Yəni, Azərbaycanda ailəm əcə kifayətdir. Yəni, ailəm orada olduğu üçün həqiqətən biraz o cəhətdən narahatçılıq var. Uzaq qaldığım üçün bir ildən çoxdur buradayım və görməmişəm. Yəni, onun narahatçılığı var, onu darxmaq olduğu üçün bir dənə problem odur deyə düşünürəm. Yoxsa burada işdir, təhsil, ümumiyyətlə, ortam çox yaxşıdır.
insanlarla münasibətim, dostlarım çoxdur burada. Yəni heç bir başqa bir problem yoxdur. Sadəcə ailə oradadır, darıxıram və ona görə, yəni qayıtsam da yəqin ki səbəb olacaq. Yeri gəlmişkən, məsələn, oruc da tutulmalı olursunuz da burada, deyilmi? Bura müsəlman ölkəsi olmadığı üçün hardasa hər dəfə, məsələn, Ramazan ayında yemək falan öz yerində qalır, kafe zad açıq olur. Yəni bu sizə bir problem yaratmır ki? Xeyr, heç bir problem olmadı. Nəfs məsələsində problem olmadı. Yox, eyni şəkildə, çünki Bakıda da məncə həyi halçıq idi, yəni bir problem olmurdu. Yəni burada da dostlarımızdan çoxu tuturdur, birlikdə hətta iftara yığılışırdıq, birlikdə bayramı keçirirdi və yaxud. Yəni, rahat olur. Yaxşı, müsəlmanların bayramlarından biri də qurbanlıq bayramıdır. O ərəfədə nə eləyə bilirsiniz? Yəni, qurban kəsmək məsələsi alınırmı o Polşada, yoxsa necə? Qurban, bəli, məsciddə, Poznandakı həmin o dediyim yerdə də hətta qurban kəsib paylayanlar da var idi. Orada məsələn, bayram namazı da orada qılınırdı. Belə olur. El eləmək olur, gözəl. Deməli, Poznanda yəni, əsl müsəlman kimi yaşamaq və həyatını davam elətdirmək olar. Təşəkkür edirəm maraqlı müsahibədə. Əminəm ki, çoxları bu sual ətrafında çox düşünürdü, nə etmək olar. Mənə də çox yazırlar bu barədə. Mənə də yazırlar. Sizin həmin videonuzda intervyu götürmüşdünüz Fidanla. Orada vurğulamışdı məni, o da suallar gəldi, mənə yönləndirdilər. Bir neçə insana danışmışam ona görə də. Yəni, hər ətraflı məlumat verirlər, çox narahatçılıqlar olur, amma yəni, heç bir səbəb olmadığını deyirəm narahatçılıqlar. Hətta stadiona da getmişdi, bu Lex Qarabağın oyununda, mən orada gördüm. Şəbnə xanımı yadıma düşdü, dedim, yəni müsahibə var. Yəni aktivdir, Azərbaycan da dəstəkləyir geri gələndə, komanda gələndə. Təşəkkür edirəm, çox maraqlı müsahibə idi, minnətdaram. Minnətdaram sizə də izlədiyiniz üçün.